Salyan rayonundan olan şəhidlərimizdən bəhs edəcəyik. Əfqan Axundov, Əjdər Dadaşov və Samir Mehdiyev. Hər üçü vətən müharibəsində qəhrəmancasına vuruşub. Vətən uğrunda medalı ilə təltif olunanlar arasında onların da adı var. Mən şəhid olacağım, çünki şəhidlərin yeri cənnətdir. Vətən müharibəsi zamanı su qovuşanda komandiri ilə birlikdə şəhidlik zirvəsinə ucalmış Əfqan Axundov arzusuna çatdı. 2019-cu ildə dənizçilik kollecini bitirərək hərbi xidmətə yollanan Əfqan, qısa müddət ərzində əskər yoldaşları və zabitləri arasında səmimiliyi və qorxmazlığı ilə dərin hörmət qazanmışdı. Müharibə dövründə anasına zəng edərək, "Ana, mənimlə fəxr et, su qovuşanın alınmasında iştirak etmişəm" deyən Əfqan, cəmi bir gün sonra, oktyabr ayının 16-sında şəhid olub. Çalındı. Mən əlimi qaldırdım Allaha, sevindim. Nəyə şükür elədim? Dedim, şükür olsun Allaha ki, qələbə çalındı. Evladımın qanı töküldüyü torpaqda özümüzə qaldı. Ən böyük arzumdur. Gedim su qovşana, gedim oranı görüm. Balamın qanı axan torpağı ziyaret edir. Döyüş olanda zəng vurdu evə ki, bacı, onlar qrupda oxuyamaqda, əskər gedəndə bayraqları var idi, qrup növrələyən. Bacı, bayrağımı asla pincərədə, qoy bilsinlər ki, sən də qardaşın əsgərdir, döyüşlərdə iştirak edir. Yəni, nə bilim, bəlkə ürəyinə damınmış. Vətən müharibəsində şəhidlik zirvəsinə ucalan döyüşçülərimizdən biri də Salyanın Xalaç kəndindən olan Əjdər Dadaşovdur. Uşaqlıqdan vətənpərvər ruhda böyüyən Əjdər, orta məktəbi bitirdikdən sonra dövlət sərhəd xidmətində hərbi xidmət keçib. Daha sonra müddətdən artıq xidmət edən hərbi qulluqçu kimi milli ordunun tərkibində xidmətə başlayıb. Müharibədə düşmənin xeyli sayda canlı qüvvəsini məhv edən Əjdər, su qovuşan uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsinə yüksəlib. Səhər saat 7-8-in yaşı olardı. Sübdəndən məzən gələdi, ata, dedim, hə. Dedi, haqqım mən halal eləkən. Dedim, mən nə danışsan sən, mənim xəbərim də yox idi, heç zatdan xəbərim yox idi. Dedim, bala, halal-halal xoşun olsun. Çox köməyimiz olub. Heç istənin çətini çəkməyə qoymayıb dəbsin. Hər zaman başımızın sizin deyirdi. Nə deyirdi? Açan ağzınıza sırada, nəyin sözsündə hər zaman yerinə yetirdi. Füzuli rayonu uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsini fəth edən döyüşçülərimizdən biri də kapitan Samir Mehdiyev olub. O, Füzulinin Qaraxanbəyli kəndi və postunun işğaldan azad olunması uğrunda qəhrəmancasına vuruşub. Heydər Əliyev adına Ali Hərbi Məktəbində tabor komandiri vəzifəsinə qədər yüksəlmiş Samir, 2012-ci ildə kursantlığı fərqlənmə ilə bitirmişdi. 2016-cı ildə aprel döyüşlərinin iştirakçısı olmuş Samir, vətən müharibəsində düşmənə məxsus istehkamların yarılmasında taboru ilə birlikdə xüsusi rəşadə göstərib. Fəxr edirəm ki, oğul şəhid olsa da qalan igidlərimiz, qalan mərd cəsur igidlərimiz qələbə qazandı. Torpaqlarımızı aldı, qisasımızı aldı. Samir qəhrəmancasına döyüş. Çox qəhrəmanlıq göstərib. Füzuli istiqamətində döyüşüldü. Fəxr edirik ki, ancaq ki, bu günləri ki, bizim hər üç şəhidimiz ölümlərindən sonra vətən uğrunda medalları ilə təltif edilib. Firqət Əhmədov, Mahmud Rövşənoğlu, ATV Xəbər, Salyan.